Salam, hörmətli şagirdlər. Bu gün sizə past perfect simple-dan danışacağıq. Perfect tense-lər aşağıda gördüyünüz kimi qruplara ayrılmaqdadır. Present perfect simple, past perfect simple, future perfect simple və future perfect in the past. Past perfect simple nədir? Onu nə bəhs eləyək? Belə past perfect simple keçmiş bitmiş zaman deməkdir. Keçmiş bitmiş zaman nədir? Keçmiş bitmiş zaman keçmişdə olan bir hadisədən daha əvvəl, daha keçmişdə oydusa biz burada keçmiş bitmiş zaman istifadə edirik. Yəni past perfect simple-dan istifadə edirik. Keçmiş daha keçmişdə olan bir hadisənin indiki zamanla bir əlaqəsi olmadığı üçün biz bu zaman ifadəsini, yəni past perfect simple-ı indiki zamanla, yəni present simple-la heç vaxt uzlaşdır uzlaşdırmırıq, yəni uzlaşıb bilməzlər. Past perfect simple, yəni keçmiş zaman, yəni daha keçmiş zaman ə, uzlaşır. Past simple-la, sadə keçmiş zamanla uzlaşır. Məsələn, misala baxaq, burada bir misal verilib. She had left when he arrived. Ə, oğlan çatdıqda qadın getmişdi. Yəni burada she had left ə, daha ön olmuş, baş vermiş bir hadisə olduğu üçün biz burada past perfect ə, ifadə edirik və digərində də simple past ifadə edirik. İndi past perfect simple-ın biz quruluşundan bəhs edəcəyik. Past perfect simple subject plus had plus past participle, yəni lüğətə e, feilin 3-cü formasından istifadə edirik. Deməli, affirmative, positive forması I had left, you had left, we had left şəklində ifadə olunur. Qısa forması apostrof d şəklində yazılır. Budana burada diqqət eləyək. Wood sözü də apostrof dilə qısa olaraq yazılır. Bəs, woodla və woodla hər hansı necə ailəcə bir felindən past perfectdə həddən sonra gələn bir üçüncü formada olur. Amma wooddan sonra gələn fel olduğu kimi qalır. Yəni wood modal feli də olduğu üçün ondan sonra gələn fel dəyişmir. Negativ forması necə olur past perfectin? Negativ forması I hadn't, you hadn't, we hadn't şəklində ifadə olunur. Qısa forması buda ki şəklindədir. Hətta bir dən apostrof ki növ şəklində yazılır. He hadn't left the office when I got there. Mən ora çatdığımda ofisi tərk etməmişdi. Bir də sual formasına baxaq. Past perfect simple-ın sual forması necə olur? Past perfect simple-ın sual forması çox sadədir. Had və hadn't qabağa keçərək sual forması ə, ə meydana gəlir, sual forması yaradılır. Had I left, had you left, had we left kimi və ya neqativ sual formasında da hadn't I left, hadn't you left, hadn't we left halı təşkil edə bilər. Yəni allaraq da yazıla bilər. Qısa forması, qısa cavab forması necədir Past Perfect Simple-ın? Yes I had, yes you had və ya yes we had, no I hadn't, no you hadn't, no we hadn't. Çox təşəkkür edirəm. This past perfect simple biznesə istifadə edirik. Hansı zaman zərfləriyə biz past perfect simple istifadə edirik və ya cümlədə hansı zaman zərflərini görəcəyiniz zaman biz past perfect simpledən istifadə edəcəksiniz. Bu aşağıda gördüyünüz zaman zərfləri kimi var. By, by the time before we went, by the, the budaq cümlələrdə biz past perfect simple və simple pastı bərabər işlədirik. When I saw Tom, he had already found a good job o bunu gördüyümdə o elincə iş tapmışdı. Burada e, diqqət eləyək. Yəni mən onu gördüyümdə artıq keçmiş bir zamandır. Ondan daha əvvəl, yəni daha keçmiş olan bir zaman isə e, işi tapmış olması. Yəni mən onu tapdığımda artıq mən onu gördüyümdə o iş tapmışdı. By the time I got up the train the train had just stopped. Mən e, o yandığımda e, yağış dayanmışdı. Veya he had already painted the room before he arrived. O gəlməmişdən biz otağı boyamışdıq. Burada da göründüyü kimi şagirdlər bağlayıcı olan cümlələr keçmiş sadə. Və bağlayıcı olmayan cümlə, yəni digər cümlə isə past perfect-də istifadə olunur. Və after və as soon as bağlayıcıları ilə istifadə etdiyimiz eee Yəni mürəkkəb cümlələrdə və bunlarla qurulan mürəkkəb cümlələrdə isə tam tərs olur. Yəni after və as soon as-la olan tərəf daha keçmiş zaman olur. Digər tərəf isə sadə zaman olur. Yuxarıda verilən zaman zərflərinin tam tərsi olaraq after və as soon as digərlərindən fərqlənir. Məsələn, after I had done my homework, I went to bed. Tapşırığımı elədikdən sonra yatağa getdim. Yani ilk önce biz tapşırığı verip bitiririk, daha sonra yatmağa gelirik. Ve ikisi de keçmişlerdir, birinci tarafı ise daha keçmişlerdir. Veya as soon as I had finished my work, tapşırığımı bitirdim, I decided to go to the cinema ve sinemaya gitmeye karar verdim. Yani bir ilk önce biz tapşırığı bitiririk, daha sonra sinemaya gitmeye karar verdik. Ve bu ikinci misalda da görüldüğü kimi, as soon as olan taraf daha past olduğu üçün, yani daha keçmiş olduğu üçün biz burada past perfect simple istifadə edirik. İndi gələk e, indiki bitmiş zamanın nəticəsi, yəni göz qabağında keçmiş bitmiş zamanın nəticəsi isə keçmişdə olur. Yəni burada qısaca demək istədiyimiz e, keçmiş zaman, keçmiş zamanda, indiki zaman indiki zamanla uzlaşmadır. Məsələn, room is clean because Jane has cleaned it. Burada diqqət edirsinizsə, present simple istifadə elmişik. Bəzi ətrafda present perfect, yəni ikisi də artıq present olduqulsa, heç biri ilə uzlaşır. Amma ikinci cümləmiz: The room was clean because Jane had cleaned it. Bu keçmiş zamandır və o da daha keçmiş bir zamanda nəyinə uzlaşır. Məsələn, The room was clean because Jane had cleaned it. Otaq təmiz idi, çünki Jane onu təmizləmişdi. Yəni təmiz olmanın səbəbi nədir? Jane-in daha əvvəlcədən onu təmizləmiş olmasıdır. For example, Grace is wet, it has rained yəni present perfect present simple the grass was wet when i woke up it had rained deyir burada yağış yağmışdır keçmiş zamanı ifadə edir. Burada bir də şagirdlər sizin üçün e, testlər hazırladıq. E, daha ki Allah dığımız dərsi, yəni ifadə etdiyimiz dərsləri anlayıb anlamadığınızı ölçməyiniz üçün bu testləri yox testlərlə özünüzü yoxlaya bilərsiniz. İkinci testimizdə istə cavablar yan tərəfdə burada verilir. Yəni burada da yenə xüsusilə bu bağlayıcıları başa düşüb düşmədiyinizi anlamaq üçün bu testlərdən də istifadə etməyiniz məsləhətdir. Mən dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.